İsa yenə onlara məsəllərlə xitab eləyərək dedi: Səmavi padişahlıq oğluna toy ziyafəti verən bir padişaha bənzəyir. O, toy ziyafətinə dəvət olunanları çağırmaq üçün qullarını göndərdi. Lakin onlar gəlmək istəmədi. Bir daha başqa qulları göndərərək onlara dedi: Dəvət olunanlara deyin ki, budur, mən ziyafətimi hazırladım. Öküzlərim və bəslənmiş heyvanlarım kəsilib. Hər şey hazırdır. Toy ziyafətinə gəlin. Amma dəvət olunanlar etinasızlıq göstərərək kimi tarlasına, kimi ticarətinə getdi. O birləri isə onun qullarını tutub təhqir etdilər və öldürdülər. Padişah bundan xəbər tutaraq qəzəbləndi. Öz qoşunlarını göndərib o qatilləri məhv etdi. Şəhərlərini isə yandırdı. Onda qullarına dedi: Toy ziyafəti hazırdır. Fəqət dəvət olunanlar buna layiq deyil. Beləliklə, yol ayrıcılarına gedin və kimi tapsanız, toy ziyafətinə dəvət edin. Həmin qullar yollara çıxdılar. Pis yaxşı kimi tapdılarsa, hamısını topladılar. Toy məclisi qonaqlarla doldu. Padişah qonaqlara baxmaq üçün girdikdə, orada toy libası geyməmiş bir nəfəri gördü. Ona dedi: Dostum, sən toy libası geyməmiş bura necə girdin? O isə sustu. O zaman padişah xidmətçilərə dedi: Onun əllərini, ayaqlarını bağlayın və qaranlıq çölə atın. Orada ağlaşma və diş qıcırtısı olacaq. Çünki dəvət edilmiş çox, seçilmiş isə azdır.